Çexovun yaradıcılığından danışarkən kimlərsə onun pyeslərini ön plana çəkir, kimlərsə kiçik hekayələrini, novellalarını daha çox sevir. Amma mən düşünürəm ki, bunlar hər ikisi də vahid varlığın elementləridir. O mənada ki, onun nəsr əsərləri də kifayət qədər səhnələşdirilib, səhnəyə uyğunlaşdırılıb, hekayələr əsasında nə qədər filmlər çəkilib və ən çox ekranlaşdırılan Rus ədəbiyyatının nümayəndələrindən biridir. Və ən çox müraciət olunan əsərlərindən biri də 6 nömrəli palata əsəridir ki, bu 6 nömrəli palata həcmcə təbii ki, böyük deyil Çexovun əsərləri arasında elə bildiyi çoxsa kiçik həcmlidir. Amma Çexovun yaradıcılığında sanki bir növ mənim aləmdə bir keçid rolunu oynaya bilən əsərdir. Nə mənada? Hansısa inkişafa keçid yox. Reallıqdan irreallığa, ağıldan divanəliyə. Bax, o sərhəd məsələləri burada çox analiz edilir ki, ümumiyyətlə, ağıllılıq hardan bitir, cünunluq, divanəlik harda başlayır. Mən niyə görə cünun divanə sözünü işlədirəm? Mən indi psixi çatışmazlıq da deyə bilərəm, psixi anormallıq da deyə bilərəm, amma cünun divanə bizə daha çox yaxındır. Çünki şərq ədəbiyyatından bilirik, məcnunluq, divanəlik bizim bir çox əsərlərimizdən qırmızı xəttdən keçib, qəzərlərimizdən keçib. O baxımdan bu termin bizə daha yaxındır və o cünuniyyətin sərhəddini və keçidini sanki göstərmək istəyir bizə ki, 6 nömrəli palata psixiatrik xəstəxanada bir neçə xəstənin yığışdığı palata və həkimin o xəstələrdən biri ilə münasibəti zamanı yavaş-yavaş özünün artıq bir növ reallıq anlayışını itirməsi, özünün özü də hiss eləmədən cünunlaşmağı və o proses necə baş verir? Orada bir çox komik hadisələr də var, yumor da var. Təbii ki, Çexov çox gözəl yumor hissi olan yazıçılardandır. Amma o yumorun arxasında ümumiyyətlə ağır suallar dayanır, ağır fəlsəfi suallar dayanır ki, ümumiyyətlə biz nəyəsə, kiməsə, dəli, divanə, müasir dilinəcə, psix hətta deməyə haqqımız çatırmı? Ümumiyyətlə onun sərhəddi hardan başlayır? Kim kimə divanə deyə bilər, kim kimə psix deyə bilər, kim kimə dəli deyə bilər. Əslində, bəlkə də hansısa prizmadan baxanda dəli hesab olunanlar yox, dəli deyənlərin özləri dəlidir. Yəni, bax, o, belə deyim də, rakursdan yanaşanda bir çox reallıqda gördüyümüz dəyərlər dəyişir ki, Çexovun o 6 nömrəli palatası da bizim düşüncəmizdə, şuurumuzda ağıl və cünuniyyət, belə deyim, sərhəddini sanki tərpədməyə çalışan bir əsərlərdəndir və məncə uğurla tərpədib. George Amado'nun Qum Dəryasının Kapitanları. Bu çox məşhur bir romandır və dünya ədəbiyyatında uşaqlar haqqında yazılan yeniyetmələr, lap uşaq ədəbiyyatı demirəm, yeniyetmələr haqqında yazılan, amma yeniyetmələrin, belə deyim, metafora kimi istifadə edib, ümum bəşəri və ümum insani məqamları, konfliktləri, gərginlikləri açan bir əsərdir. Söhbət Braziliyadan gedir, bir banda halında yaşayan müəyyən o kimsəsiz uşaqların həyatıdır. Bizə biraz yad gələ bilər mövzu olaraq, o mənada ki, Azərbaycan tarixində biz son 50-60-70 ildə bununla rastlaşmamışıq. Bizim reallıqda, biz dəstə halında yığışan kimsəsiz yetim uşaqlar ki, onlar kriminala da meyillidirlər, müxtəlif başqa işlərlə də məşğul olurlar. Burada təsvir olunan hadisələr Braziliyada baş verir, ötən əsrin 60-70-ci illərində və həmin o dəstə, o tayfa da demək olmaz, toplum sürü təfəkkürü, bax, daha düzgün olar belə desəm, sürü təfəkkürünün daşıyıcısı olan insanlar arasında və o sürüdən qopmaq istəyən hansısa bir varlıq, hansısa bir insan ki, onun içində artıq, belə deyim də, o sürü təfəkkürünə xas olan qəddarlıq, qrupçuluq, vəhdət yoxdur. Bu artıq öz hisslərini yaşamaq istəyir, öz reallığını yaratmağa çalışır və sonda məlum olur ki, o axına düşdünsə, sən o sürü təfəkkürü ilə yaşayan, kütlə təfəkkürü, toplum, belə deyək, qrup təfəkkürü ilə yaşayan insanların içində düşdünsə və sən o qrupun bir parçasısansa və o qrup sənə özünki kimi baxırsa, sən oradan nə qədər qopmağa çalışsan da onlar səni bıraxmayacaqlar. Yəni, sən o qrupun bir hissəsisən, sənin oradan qopmağın onlara ziyan verəcək. Ona görə saxta gücə, illüzor gücə aldanıb ki, mən qrupun içində olsam, mən güclü olacaqam, mən tək olanda zəifəm, amma orada daha güclüyəm. O yalan, o illüziyə aldanıb, o qrupun içində girdinsə, o qrupun bir parçası oldunsa, sən artıq azadlığı əldən verirsən, sən artıq fərdi olaraq nə səadət, nə xoşbəxtlik, nə, belə deyim, öz cənnətini qurmaq ardıca gedə bilməzsən, sən artıq sürünün bir parçasısan.